Məsul axtarışını necə edirəm? E, belə bu formada da baxa bilərik. Və ya da başqa bir e, versiyada da baxa bilərik. Baxın, burada kənarda görürsüz bu üç nöqtəni. Baxın, bu üç nöqtəyə basaraq bul. Yəni axtar. Məndə təşsə yazılıb. Baxın, məsələn, tutaq ki, yazıram krem. Məsələn deyirəm. Görürsüz nə qədər ə buradan görürəm ki, 35 sayda paylaşım var. 35 sayda bununla bağlı paylaşım var və bura basıram. İndi hər birinə axtarışa verə bilərəm. Məsələn, buna basdım. Görürsüz? Kantaron özlü krem. Və bunu hətta mən ə, buradan kopyalaya da bilərəm. Yəni bunun ə, bu mətninin üzərinə basmaqla kopyalamaq olar. Yəni bura basmaqla kopyalayıram və hətta ə, belə deyim də paylaşa da bilərəm ə, WhatsApp statusunda və qalereyada qeyd edə bilərəm. Yəni bu şəkildə də axtarmaq olur. Və yaxud da məsələn nəmləndirici yazıram. Məsələn. Yəni gəlir. Bu şəkildə gəlir. Görürsüz 18 paylaşım. Və yaxud da başqa bir şey. BB krem. Görürsüz gəldi. Məsələn, ə, kiraz saplı çay. Və burada 4 paylaşım var. İndi mən bura basıram, burada mənə bu lazımdır. Göstər bir şey, ə, tərkibi, istifadə qaydası. Bu şəkildə də baxa bilərik. Və ya x də belə deyim də. Və ya da bu şəkildə də baxa bilərik. Baxın, ə, bu ad hissəsinə basıram. Bu add hissəsində görsüz məhsullar çıxır və belə. Və bir də onu da deyim ki, baxın burada dossiyalar var. Dossiyalar, yəni sənədlər, papkalar var məhsullarla bağlı. Baxın görürsüz nə qədər paylaşımları var və həmin ə, yəni papkalar bizə çox faydalıdır. Yəni daxil ola bilərik ora, yəni orada da türkçə məlumatlar var. Onu da yükləyib belə deyim də komandamız üçün istifadə edə bilərik. gəsət. Baxın, hə bu məlumat var. Hətta buradan da papkadan da kopyalaya bilərik mətni. Yəni bu şəkildə və köçür. Köçürə basıram və kopyalanmış olacaq. Belə, yəni Telegramdan da məhsullar barəsində belə məlumat əldə edə bilərik.